Həm görürsün nə yollar, güldü çiçəkli. Cənab Ali Başkomanda gəldi. Tərtərə səfər elədi. Ağdam zonasına səfər elədi. Gəldi Ağcabədiyə səfər elədi. Yollar bərbad gündə idi. Cənab Prezidentin gəlişinə yolları bu cürə düzəldiblər. Nə münasibət yaradırsan bu, deyirsən bu söhbətlə bağlı? Çox danışırsan. Allah Prezidentimizə dəyməsin. Amin. Ona uzun ömür can sağlığa arzulayıram. Amin. Elə bu əmin amallığı ki yaradı, qoruyub saxlayır, Allah onu çöməyir. Sağ ol, var olayım, Allah köməyin olsun. Gələk düz danışaq da, bəzi ünsürlər gəh bu üzə əsir, gəh bu üzə əsir, düz danışmırlar. Fakt göz qabağında, gördüyü işlər hamısı göz qabağında. Bir dərdimiz var, o da Qarabağ dərdidir. Gönül olsun, Qarabağ şadan azad olsun. İndi çalışdığın eləyir ki, sülh yolunu əldə etmək istəyir. İstəmir müharibə olsun, qan tökülsün, şəhidlərimiz olmasın. Çalışdığı qədər istəyir ki, sülh yoluna. Amma belə gitsə, əlbəttə müharibə eləyəcək. Qan tökülməlidir müharibədə. Bir bir torpaqlarımız işğalı azad olsun. Hamımız hazırıq, Ali Baş Komandanın əmrinə. Sağ ol, var ol, Allah sizi vurursun. Sağ ol, Allah sizi vurursun. Sağ ol, var ol. Dur.